Mən Rəbbimdən çox razıyam. Çünki mən bu gözəl təbiəti gəzərkən, meşələrdə, dağlarda olarkən o həmişə gözəl nemətləri ilə məni mükafatlandırıb. Bu gün də iyul ayıdır və bu mövsümdə bu dağlarda, Murov silsiləsində şampinyon göbələklərinin yetişməsi çox böyük gözəllikdir. Bəh, bəh, bəh. Bunun çox gözəl bir qoxusu var. Bunu bilənlər bilir. Bu şampinyon göbələyinin qoxusu nədir? Çiğ-çiğ də başqa bir gözəlliyi var. Və beləliklə mən Murov silsiləsindən Üzükəpəzə doğru yol almağa başlayıram.